Salam, hər kəs salamlayıram, dəyərli vətənlər. Artıq 5 gündür ki, xəstəlik canımdan çıxmaq bilmir. Hər tür variantlara əl atdım bu xəstəlikdən qurtulmaq üçün. Dostların sayəsində çalışdım, dediklərini yerinə yetirdim, amma yenə də bu hələ xəstəlik mənim canımdan çıxmaq bilmir. Çalışdım, yenə bir video paylaşdım ki, Mehriban Əliyeva mənim üçün darıxmasın. Deməli dostlar, bu istirahət vaxtımda, bu 5 gündə çalışdım, istirahət eləməyə çalışdım. Və meyxanaya qulaq astım. Bizim çox həqiqətən qədimi bir belə deyim, meyxana bizim həqiqətən milli folklor deyirlər ona. Biz bunu qoruyub saxlamalıyıq. Azərbaycanda da bir çox meyxana ustadları var ki, mən onlara müraciət eləmək istəyirəm buradan. Bugün Azərbaycan hakimiyyətinə qarşı, şəxsən Mehriban Əliyevəyə qarşı yazın, pozun, bizlərə göndərin, şəxsən mənə göndərin. Öz meyxanalarınızı, yaxşı bədahətən sözlərinizi, mən də kitaramı alım əlimə. Bilirsiniz ki, mən hərdən birdən kitara ilə zaddan Mehriban Əliyevaya videolar çəkirəm. Burada meyxancılara səslənim, göndərin bizə, şəxsən mənə göndərin, WhatsApp-ın Facebook-da var. Daha doğrusu YouTube kanalında var, orada qeyd olunub. Deməli, +79 884 77 01. Mənə əlaqə saxlayın. Mehriban Əliyevə gizli şəkildə olsun, problem yoxdur, məxfiçiliyiniz qorunur. Mehriban Əliyevaya videolar çəkin, göndərin. Mən özüm kitarla onu düzbaş eləyərəm. Məsələn, Mehribana baxıram, meyxanlarınıza qəşə dəyişmələriniz var. Qırğın dava dəyişmələriniz var. Bunları belə çevirək hakimiyyətə qarşı, taladınız, məsələn, deyə bilərsiniz ki, taladınız ölkəliyi, zavallı qaldı xalqımız. Belə bir şeylər və yaxud da Mehriban, mamlı matansan, sən nə yamansan. Belə bir şeylər eləyə bilərsiniz. Bax, burada meyxana əhlinə səslənirəm. Bizə köməkli eləyin. Şəxsən mənə köməkli eləyin. Bax, buradan bütün meyxancılara səslənəm. Məxfisiniz qorunacaq. İlk dəfədir mən səslənəm. İndiyə ki, meyxana əhlinə mən səslənməmişəm. Əqədən istirahət vaxtında biraz oturdum, izlədim meyxananı. Oturdum, fikirdim, bir aranjman, bir sintez eləmək olar. Meyxana ilə siyasəti qarışdırıb, nəsə ortaya bir nəticə əldə eləmək olar. Ona görə xahiş eləm buradan bütün meyxancılardan. Altdan yazın, WhatsApp-la, digər sosial şəbəkə vasitəsilə, mənim Instagramım var, Diktator TV, mənim Facebookum var, Manaf Cəlizadə, eləcə də Diktator TV və yaxud da YouTube kanalımda nömrəm qeyd olunub WhatsApp-da. Əmin olun ki, WhatsApp bütün məxfiçilik hamısı qorunacaq. Göndərin bizə, dəyərli meyxancılar, göndərin hakimiyyətə qarşı, yazın, pozun. Göndərin, biz işıqlandırarıq, məhbisiniz də qorunacaq. Bu hakimiyyəti gözdən salmaq lazımdır. Başqa üçün, bunları alçaltmaq, əzmək, öz meyxana sözlərinizlə bu hakimiyyəti əzib pox gününə salmağın vaxtıdır artıq. Bunları, bilirsiniz, xalqın gözündə bunlar bir Əzrailə dönüblər. Bunlar, xalq bunlardan qorxur, amma biz sözlərimizlə bunları alçaltmalıyıq. Xalqın gözündəki qorxofunu elə məhz meyxana ilə də aradan qaldıra bilərik. Ona görə əziz meyxanasılar, sizlərə də müraciətim eləyə bilərik. Biz əl-ələ verib bazara bilərik. Ona görə əziz meyxanasılar, yazın pozun, göndərin mənə, qalanı mənlikdir. Meyxana, Mehriban, mamlı matansan, sən yan, əziz bildizlər, Lukaşenko ilə çıxansan, yazın pozun, göndər mənə, mənə göndərin, mən kitara məlum alıb qafiyyə düzüb qoşacağım, mahnı bəstələyəcəm sizin sözlərinizə. Əziz meyxanasılar, gözləyirəm.